Ta bir yol nəqliyyat hadisəsinin baş verə biləcəyi güman edilən yol qəzasını qarşısız alınıb. Belə ki, Göyöl rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində toy karvanında avto xuliqanlıq edərək ictimai asayişi nümayişkəranə şəkildə pozan və bununla da vətəndaşların haqlı narazılığını səbəb olan sürücünü saxlayıb. Araşdırmalar zamanı rayon sakini Kənan Rəzayevin Hyundai markalı avtomobillə toy karvanında intizamsızlıq etməsi, yol hərəkəti qaydalarını kəbud şəkildə pozaraq avto xuliqanlıq etdiyi digər hərəkət iştirakçılarına təhlükə yaratması məlum olub. Şəxs saxlanılaraq barəsində protokol tərtib edilib, baxılması üçün Göygöl rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Kənan Rəzayev 20 sutka müddətinə inzibati qaydada həbs edilib.